Bu qəhbənin balası da Cengiz Abdullayevdir, nədir? Ay, bu ay, nə yaxşı qabil var imiş, başınıza dönüm, ay, bay bay, nə yaxşı qabil var imiş. Elçi bəy eləmişdiniz, böyük bəy. Ay, sonra nə varmışdınız? Bu Cengizi bir dəfə mən hədəf almışdım 4 il bundan qabaq. 4 il bundan qabaq bax bunu mən hədəf almışdım. Anasını ağlatmışdım. Mənə dedilər, ay sən neynəmsən, nə varırsan, belə bir yazıçı, belə bir nə bilim şey başı. Aa, mən bunun var yoxunu ağlatmışdım 4 il bundan qabaq hələ. İndi ya, bunun sifətində meymənət var mı? Bu burun Azərbaycan burnu ola bilər mi? Bu qaş, bu göz. Bu Azərbaycan dilində danışa bilmir ha, bu köpəyi oğlu. İndi nə deyir? Birinci Qarabağ müharibəsi deməyin, bu müharibə olmayıb, yalandır deyir. Bu adam nəsillikcə KGP ajanıdır. Kəramət Böyük Çöl paylaşmışdı da deyəsən bunu. Hə, Kəramət paylaşmışdı. Yo, yo, yo. Hasan Saftarov, Amerikadakı savadlı bir şəxs var Amerikada. Hasan Saftarov. Hasan Saftarov paylaşdı bunu detallarla. Arvadı, qızı, gəlini, körpəliyindən bəri belə yaxşı bir status paylaşıbdı. Bunun nəsillikcə bu KGP ajanıymış. Nəsillikcə. Nəsillikcə nəslinə soxum mən bunu. İndi bu görürsüz deyir şey Qarabağ olmuyor. Bundan başqa Qarabağ birinci Qarabağ savaşı olmuyor. Bundan başqa Elxan bəy Tovuzda bilirsiniz bir qəhrəman. Bu kimdir? Deməli dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu da bizə tanış gəldi, çox tanış gəldi bunlar. Neyse. Çox dəyərli, çox xalq cəbhəsinin öndə gedənlərindən biri Elxan bəy. Odur köynəkdə görürsüz o kostyumların arasında boz tər köynəkdə Elxan bəydir. Çox mübariz adamdır. Elxan bəy xəstəxanadadır. Yatır xəstədir. Allah şəfa versin Elxan bəyə. Çox mübariz, bacarıqlı, savadlı. Xalq cəbhəsinin nümunəvi insanlarından, fəallarından deyə biridir. Əzizim vətənlərim, dəyərli soydaşlarım. Buna bax. Buna bax. Ay niye dövüşüz lan azim? Ay lotusuz. Nazırız benim tapşırığım size. Vatandaşı gelin döyün. Maşınızı da koyup aparıp döyün. He? Ya sen ne kaçacaktın? Görürsün apam maşına salıb necə döyürlər şey. Maşına salıb necə camaatın balasını döyürlər.